Aprelin 6'sında Brüssel'de Azerbaycan Respublikası Prezidenti İlham Əliyevin Avropa İttifaqı Şurasının Prezidenti Charles Michel ve Ermənistan Respublikasının Baş Naziri Nikol Paşinyanla görüşü başa çatıb. Görüş Belçika vaxtı ilə saat 19:00-da başlayıb və 4 saatdan artıq davam edib. Görüşdə bəyanat imzalanıb. Charles Michel həm Azərbaycan Prezidenti İlham Əliyevin, həm də Baş Nazir Nikol Paşinyanın ölkələri arasında sülh sazişinə doğru sürətlə irəliləmək arzusunu bəyan etdiklərini qeyd edib. Bu məqsədlə Xarici İşlər Nazirlərinə bütün zəruri məsələləri həll edəcək, gələcək sülh müqaviləsinin hazırlanması üzərində işləməyin tapşırılması razılaşdırılıb deyə bəyanatda vurğulanıb. Qeyd edək ki, Charles Michel Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Ermənistan Baş Naziri Nikol Paşinyanla aprelin 6-sında Brüsseldə keçirdiyi görüşü məhsuldar adlandırıb. O, Twitter hesabında qeyd edib ki, görüş konkret və nəzərə çarpacaq nəticələrdə məhsuldar olub. Avropa İttifaqı Şurasının Prezidenti həmçinin gələcəkdə bütün zəruri məsələləri həll edəcək sülh müqaviləsinin hazırlanması üzərində işləmək öhdəliyinə işare edib. Prosperity in the South Caucasus is extremely important. That's why we are engaged in order to support all the positive efforts, in order to support also the confidence building measures, and we made tonight a lot of progress. It means that we have decided all together to launch a concrete process for peace talks, you know, to prepare a possible peace treaty and to address all the necessary elements for such a treaty. We've also agreed on a working group, a joint committee, in order to address the delimitation questions, which are sensitive questions, and I'm confident that in the following weeks we'll maintain a very strong...